Hey, assalomu alaykum hurmatli do'stlar. Mana yana sizlar bilan Yoshlar ovozi kanali. Bugungi videomizda eng bir mana shunaqa kunlar hammamizga nasib bo'lsin. Videoning nimasi? Mana bugun tumanimizdan 80 ta odam haj safariga ketyapti. Makka Madinaga haj. Beruniy tumanidan, Qoraqalpog'iston Beruniy tumanidan Shabboz Vali masjididan hozir duo fotiha qilib mana shu yerdan chiqishadi. Qarshilarimiz Qarshilarimizni uzatyapmiz o'rtoqlar. Hammamizga mana shunaqa kunlar nasib qilsin, bizga ham nasib qilsin. Albatta hajga borish. Thank you.
Ortaqlar, mənə özləriniz görüb, mənə qulaq qoyabsınız, mənə xərçə atanələrimiz, mənə bizə deyəkməz. Dekimi'den görün.
جنام دعا قلب كيرين وش يغدا إن شاء الله إن شاء الله زي كان ناس كل إن شاء الله هاد كان يسكسم Thank you.
Səfəriyə düzətib qaldıq. Əlbəttə videoları yaxan olsa, layiq basarız deyən ümidləmiz. Həmişə biz gəyən mənə şunağa güllər nəsib qılsın. Hani geldik? Hani geldik? Kendi mi arayın? Ne yapalım?